xəyanəti başlayan gündən silaha sarılmışıq. 4-dən 5-inə keçən gecə burada hücum başladı. Qaçdılar, podvala girdilər, qranatla atdım, partlatdım oranı. O əməliyyatı quranlarla birləşdik, 40-a yaxın erməni yaralısını məhv elədik. Beşli sanış teknoloji ile onu deşiliyi öldürmüşsün. Müzik 1988-ci ildə ermənilər bizim Azərbaycan xalqına xəyanəti başlayan gündən silaha sarılmışıq. Düzdür, 88-ci ildə, 89-90-cı illərdə o qədər də postlarda durmaq olmurdu bizə. Olurdu, ayda bir, iki dəfə, üç dəfə olurdu ki, posta dura bilirdik. Müəyyən hərəkətlər eləyirdik. Ən çox, məsələn, olurduq Gövşat kəndində. Tuğ qəsəbəsi var idi, orada olurduq. Köşbək, Qaradağlı, Deviyyatqa deyilən zonaydı, orada olurduq. Biz Axıllı kəndi var idi ki, o kəndi qoruyurduq. Qacar kəndi var idi, Veysəlli kəndi var idi, Dörtlər filan. Ümumiyyətlə, bu sərhəd kəndlərinin hamısında iştirak eləmiş. Yəni, nəhayət 1992-ci ildə birinci dəfə ordu yarandı. 92-ci ildə dekabr ayında biz ordu birləşməsində üzv olduq. Könüllülər dəstəsindən ibarət. Bu ünvanla müxtəlif əməliyyatlar olurdu. O əməliyyatlarda iştirak eləyirdik. 92-ci ilin əvvəli idi. Köşbək Qaradağlı istiqamətində gedən bir döyüş oldu. O döyüşdə iştirak elədik. Orada bir 5 şəhid vermişdik. Sonra Bulutan kəndi vardı. Bulutan kəndində böyük bir əməliyyat oldu. Əməliyyatda təxminən bir 40-a yaxın erməni yaraqlılarını məhv elədik. O vaxt mən bir sıravi döyüşçü kimi idim. Yəni indi Rusun qanunu ilə desək, Adelina komandiri idim dəstəmizdə. Bizim dəstənin adı Alyanlı dəstəsi idi. Özümüzə məxsus taktikalarımız var idi. Hərəkətlərimiz vardı, onu eləyirdik. Bultan kəndində də böyük bir əməliyyat qurulmuşdu. O əməliyyatı quranlarla birləşdik. Orada böyük bir hərəkət etdik. 40-a yaxın erməni yaralısını məhv elədik. Orada bir nəfər erməni onu məhv eləmişəm. O ştıqnoj deyirdik. Beşlasanış ştıqnoj ilə onu deşiliyib öldürmüşəm. Ondan sonra 4 nəfər qaçdılar, podvala girdilər. Çıxmadılar, qranatla atdım, partlatdım oranı. Belə-belə yavaş-yavaş bizim rayonumuzda, yəni Füzuli rayonunda briqada yarandı. Əminim ki, Füzuli geri qayıdacaq. Briqadanın tərkibində 6 dənə batalyon vardı. 6 batalyonun 3-ü yerli batalyonudur. 3-ü, yəni ordu birləşməsinin batalyonları idi ki, hərəsinin özündə məxsus fəaliyyəti vardı, yəni orada çox güclü döyüşçülər olmuşdu. Demək olar ki, biz təxminən 1993-cü ilin avqust ayına qədər bu briqadada fəaliyyət göstərdik. Avqust ayının 23-də Füzuli rayonu işğal oldu. Füzuli rayonu işğal olandan sonra bizim briqada təzdən səfərbər olmağa getdi, yəni toplantıya gedildi, toplantıda təlim keçildi, təlim toplantısından sonra bir də qayıtdı briqadamız. O bizim briqada qayıtmamışdan artıq məni ezam elədilər daxili qoşunlara. Burada Araz boyunda, bax bu gördüyünüz hamısı bizim torpaqlarımızdır. Orada Şam Mahmud Lidəyən istiqamətində məni batareya komandiri kimi göndərdilər. Ora daxili qoşunların qıratlarına komandir oldum. Bizim Nizami Mirzəmməd vardı, artilleriya rəisi idi. Məni ora göndərdi. Orada batareya komandiri kimi fəaliyyət göstərdim və 94-ün yanvar hücumu başladı. Bu yanvar hücumu başlamamışdan demək olar ki, bir 5-6 dəfə hücum əməliyyatı quruldu. Ancaq hücum əməliyyatı elə bir ki, alınmadı. Düşmənə hardansa sızılmışdı ki, Azərbaycan ordusu
hücum etmək istəyir də. Ona görə də müxtəlif aralarda fasilələrlə və 1994-cü ilin yanvar ayının 4-dən 5-inə keçən gecə səhərə yaxın hücum oldu Erməniyə tərəf. Erməni çünki artıq bax buraları da bu gördüyümüz yer var. Bu gördüyümüz yer, oturduğumuz yer Kərimbəylidir. Ondan sonra orada Araz Yağlıdan kəndləridir, Babıdır, ondan sonra bu tərəfdədir, Arayatılıdır, Molla və Məhəllimlidir. Bir çox kəndlər vardı ki, Qoradizdir. Bu kəndləri təzədən əks hücum yaratdıq biz. Buranı geri qaytarmaq üçün də biz mütləq toplantı eləməli idik ki, qüvvə toplayaq. Və qüvvə topladıq, 4-dən 5-inə keçən gecə burada hücum başladı. Təxminən deyək ki, bax, buralarda ilk erməninin BMP-si buralarda vuruldu. Burada oturduğumuz yerdə təxminən birinci dəfə hücum. Çünki asfaltın ortası ilə də bizim briqadamız gedirdi. Ondan Zobucuq istiqamətində, Şükürbəyəli istiqamətində də gedirdi briqadamız. Bir də Araz boyu ilə gedən daxili qoşunlar idi, sərhəd qoşunları idi. Təxminən 2 günə deyək də 23 dənə yaşayış masivini azad elədik. Bu Noruz bayramı o plenlikdə olan qız gəlinlərimiz, ondan sonra didərginlikdə olan qız gəlinlərimiz evlərində ola bilməz. Heç olmasa gələn Noruz bayramı evlərində. Bura Şükürbəyəli kəndi sayılır. Füzuli rayonu Şükürbəyəli kəndidir. Ağır gedən döyüşlərin birindən xatırlanma eləyə bilərəm. Burada fəyələr var ki, o fəyələrin yanından əməliyyatı qurub başlamışıq. Mən o zaman artilleriyadaydım. Ermənilər əks hücum eləmişdi, əks hücuma kömək lazım idi. Yəni, qarşısını alaq hücumun. 31 nəfərlə hücuma keçmişəm buradan piyada. Baxın, orada dəmir turbaları görürsünüz, yəqin ki, çənlərdə ora çaxır zavududur. Seyid Əhməd kəndidir. Orada yaşıllıq ərazi var. Orada 5-ci batalyon ağır vəziyyətdə olduğuna görə o dəstəyə getməliydik və o əməliyyatda biz yetərincə öz gücümüzdən istifadə edib, yəni düşməni dəf elədik. Bu istiqamətə hərəkət elədik, o hərəkətimiz də çox uğurlu alındı. Sonra gəldi may ayı, 12-sində atəşkəs elan olundu 94-cü ildə. Bizim bəxtimizdə yazılan ən gözəl xoşbəxtçiliyin biri odur ki, 2020-ci ildə təzdən ölkə prezidentinin əmri ilə ermənilərin etdiyi hücumun qarşısını almaq üçün bizi də səfərbər etdilər. 24-25 ildir ki, biz bu günü gözləyirdik. Düzdür, ümidimiz kəsilməmişdi, ancaq ümidsizlik demək olar ki, hər bir kəsin sifətində görünürdü. Çünki baxmayın, 20% torpaq əldən gedib, küs günlük, düş günlük. Axı, biz bu məqsəd üçün əlimizə silah almamışdıq. Toğuz əməliyyatı hələ olanda, Polat qardaşımız Həşimov şəhid olan vaxtı təxminən 374 nəfərimiz müraciət eləmişdik. Biz döyüşmək istəyirik də, 2020-ci ildə bu sentyabr əməliyyatında bizə şans verdi 72 nəfərlə. Səfərbər olduq, biz də qoşulduq körpə balalarımıza. Şəxsən özüm 3 dənə ermənini güllələdim. Döyüşdüyümüz zaman o qədər ruh yüksəliyi yaranmışdı ki, gənclərimizdə. Çox onlar sevinirdilər ki, bu yaşda 60 yaşında, 70 yaşında, 40-50 yaşında babalar, əmilər, dayılar bizlə bir yerdə döyüşürlər. Hətta bir əsgər yürə-yürə gəldi, mənim əllərimdən öpdü. Dedi, baba, sənə qurban olun, mən qorxurdum irəli getməyə, səni burada gördüm, ta qorxmayacam. Və o uşaqla axırıncı dəvə mən o xəsərat alanda, qoç tutalda yatanda o uşaqla qoç tutalda gördüm. Şuşadan gəlirdi. O qorxan uşaq artıq harada, Şuşada öz finişini qoydu. Ümumiyyətlə, Azərbaycan gəncliyində vətəndən başqa bir şey görə bilmədik. Onların bir təmənnası vardı, o da vətən idi. Əgər biz onlar üçün bir məktəb qoyub getməsəydik, onlar da bu günlərim öz sözlərini deyə bilməzdi.
Ama onların sözlerini demeye esas neden ibaret idi? Bizim kimi yaşlı insanların onlara bir örnek olması. Necə ki bizim babalarımız 41-45'in müharibəsində bizim için örnek oldu. Benim koca nənəm danışırdı 1905-ci ildə olan müharibədən. Onda deyir, mənim 14-15 yaşım var, deyir, mən görürdüm ki, ermənilər nətər öldürür bizimkiləri, ermənilər bizimkiləri nətər olmamızı bilirdim. Orada məndə o ikrah məndə ondan yaranmışdı ermənilərə qarşı, onlarla bu müharibəni etmək bana ondan yaranmışdı. Bugün də öz sözümüzü deyə bildik, yəni natamam sözümüz vardı ki, ölkə prezidentinə təşəkkürümüzü edirik ki, bizə şans yarattı, biz də əlimizə silah aldıq, döyüşdük gənc buralarımızla bir yerdə düşmənə qarşı və düşməni dəf elədik. Bu bizim için çok gurur vericidir. Yarımçıq kalmış sözümüzü tamamlayabildik bu dövüşte.